Milyonluq villa, ucuz təməl. Təmir bərpa işləri üçün çağırıldıq. Zirzəmidə yığılan su bizə daha böyük bir problemi göstərdi. Nəticədə təməli yenidən qurmağa başladıq. Bugün isə drenaj sisteminin quraşdırılması işlərini həyata keçiririk. Biz yenə Nardananda Ləhəş bağlarındayıq. Villanın təməl bərkitmə işlərinin bir hissəsini tam olaraq yekunlaşdırmışıq. Növbəti mərhələli şəkildə drenaj sistemimizi çəkirik. Bu drenaj borusudur. Drenaj borusu o birisi borulardan fərqli olaraq suyu qəbul eləmək üçündür. İzolyasiya gördüyünüz kimi pambıqdandır bu. Pambıq materialdandır. Bu tam olaraq suyu süzmək üçündür. Qumun qarşısını alır. Gələcəkdə boru qumlanmasın. Borunu yerləşdiririk xəttimizə. Bunun gördüyünüz kimi bütün ətrafı şebenlə qatlanacaq və onun üzərindən bu izolyasiyamızı bağlayacağıq. Borumuzu qumdan tam olaraq qorumaq üçün. Su buradan süzsün birbaşa borunun içinə. Bunun uklonun normal qaydada verməlisən. 2-3 sm. Nə çox olmaz, nə də az olmaz. Siz də belə bir problemlərlə qarşılaşmamaq üçün, ikinci dəfə əlavə xərcə düşməmək üçün bizi seçin.